Allah'ın selamı olsun herkese. Deməli cənnəti qazanmanın 7 yolu var. Birincisi, 5 vaxtı namazı 5 vaxtda qılmaq. Əgər vacib işin olarsa, qəziyə sala bilərsən. Xeyr, əgər vacib işin yoxsa, qəziyə salma. İkincisi, sədaqə vermək. Sədaqə o deməkdir ki, imkan daxilində gücün nəyə çatarsa ver. Məcburi deyil. Üçüncüsü, tövbə etmək. Allah'tan günahını bağışlamasına dilib tövbə etsən, Allah səni bağışlayar. Dördüncüsü, kimsəsizlərə yardım etmək. Yetimlərə, darda çətində qalan ehtiyac olanlara yardım etmək. Beşincisi, Kur'an-ı Kerim kitabı mükemmel ezber bilip ve her gün Kur'an-ı Kerim kitabı okumak. Altıncısı, zikir ve dua. Zikir, sabır etmek demektir. Her gün zikir etsen sabrin olar. Allah sana sabır verir. Ve çoklu dualar okursan mükafatını kazanacaksın. Yedincisi, səni edən pisliklərə qarşı yaxşılıq etmək. Əgər məsələn bir qonşu səni pislik edirsə, çalış ona yaxşı rəftar elə, çünki Allah sənin mükafatını verəcək. Bu qədər, Allah'a emanet.